Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Bu mərhələdə Füzuli şəhərinə daha 30 ailə, 104 nəfər köçürülüb. Doğma yurda qayıdan Füzuli sakinləri hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyevə təşəkkür ediblər. Onlar həmçinin torpaqlarımızı işğaldan qurtaran rəşadətli Azərbaycan ordusuna, qəhrəman əskər və zabitlərimizə minnətdarlıqlarını bildirib, bu yolda canlarından keçən şəhidlərimizə rəhmət, ailələrinə səbir diləyiblər. Allah şəhidlərimizin ruhu şad eləsin, cənab prezidentə Allah ömür versin, belə bir şərait bizim üçün yaradıb. Bizi ki öz yerimizə, öz vətənimizə qaytarıb. Allahım kürəyində dursun. Bugün də sevinçliyəm ki, ona görə ki, Füzuli şəhərinə gedirik. 30 illik həsrətə son qoydum. Buna görə Ali Başkan komandamız İlham Əliyevə öz ailəmiz adından təşəkkürümüzü bildiririk. Və Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə və müharibə iştirakçılarına Allahdan şəfa diləyirəm. Xatırladaq ki, indiyədək Füzuli şəhərində 500 ailə, 1854 nəfərin daimi məskunlaşması təmin edilib.